Bu rejim daxili, klanlar daxili həmən o savaş yəni şiddətlənir. Əvvəllər bilirsiniz ki, Azərbaycanda hər şey monopoliya idi, bölünmüşdülər. Kəmaləddinin deyə nazirlər arasında və s. oliqarxlar arasında. İndi isə gedə-gedə mehriban bütün ölkədə həmən o oliqarxlardan, o monopolistlərdən hər şeyi, obyektləri zadı öz tərəfinə çəkir. Və Kəmaləddinlə də onun münasibətləri əvvəldən bəlli idi. Kəmaləddinin övladları İngiltərədədir, heç ölkəyə də gələ bilmirlər. O münasibətlər, o gərgin münasibətlər hiss olunurdu və indi də hamı da, o cümlədən Kəmaləddin də, onun tərəfdarları da başa düşürlər ki, ölkədə olan bütün obyektləri mehriban keçirdəcək öz nəzarəti altına. Və bax belə-belə həmən o obyektlərdən bunlar yavaş-yavaş canlarını qurtarırlar. Yəni mehribana çatmasın deyə belə-belə yandırırlar. İsa bəy, həmçinin deyirlər bəylər Əyyubova da aiddir və onu da sıradan çıxartmaq istəyir. Əslində bizim üçün, izləyici üçün o qədər də fərqi yoxdur ki, Kəmaləddin oldu, bəylər oldu. Onlar hamısı da eyni yuvanın quşlarıdırlar və olublar. Və İlham Əliyev ikisini də sıradan çıxartmağa çalışır. Maraqlı da fikirlərin üstündə. Tural bəy, bu dəqiq məlumatdır. Bax, bu 2 gün ərzində mən çoxlu sayda bu məlumatlar yəni daxil olur bizə. Yəni həmin o rejim daxili o münasibətlərdən yəni. Və bax Kəmaləddin, indi Kəmaləddin hamı əvvəllər fikirləşirdilər ki, yox, mümkün deyil Kəmaləddinə heç kəsin əli çatmaz. Amma görürsünüz ki, yavaş-yavaş ölkədə nələr baş verir. Mehriban bütün ölkəni öz nəzarəti altına götürmək niyyətindədir. Kəmaləddindən sonra mən istisna etmirəm ki, növbə bəylərə də çatacaq. Yəni getdikcə bu münasibətlər gərginləşəcək. Əziz həmvətənlərim, mən istəyirəm üzümü tutum ölkədə fəaliyyət göstərən o siyasi partiyalardır, liderlərdir. Mən sizə üzümü tuturam və həmvətənlərimə üzümü tuturam. Biz biraz aktiv olsaq, özümüzü səfərbər etsək, vallahi deyirəm, 5-6 ay ərzində biz bu məsələni, hakimiyyət məsələsini həll edəcək, edə bilərik. Ona görə ki, bax bu savaş, rejim daxili savaş elə şiddətli, elə dərəcəyə çatıbdır ki, hər an nə deyirsiniz baş verə bilər. Onlardan artıq qopmalar, mərkəzdən qopmalardır. Artıq bizlərə də üst tutanlar var. Elə niyyətləri də var. Ona görə ki, artıq hər şey dirənibdir. Görürlər ki, ayrı çıxış yolu yoxdur. Ya bunların ki, bütün obyektləri itirib və üzr istəyirəm, mehriban bunları yox edəcək ya da ki, haradasa bir çıxış yolu gənə axtarıb tapmaq niyyətindədir. Üzr istəyirəm, İsa bəy, bəziləri ola bilər ki, düşünür ki, bəylərdir, Kəmaləddindir və yaxud da qoca qurtlar da sıradan çıxır və Mehriban Əliyevə hakimiyyətə gəlir, o prezident olacaqdır, bu yaxşı bir şeydir. Sizcə bu yaxşı bir şeydirmi, İsa bəy? Yox, qətiyyən yox. Mehriban, üzr istəyirəm, bunun ərindən sonra siz bunun ərinə Mehriban üçün gəldi. Hələ dualar oxuyacaqsınız. Mehriban bundan da qatlardı, bundan da görməmişdi. İndiyə qədər, axır bax, deyək ki, əvvəllər Mehriban bir elə görünmürdü. Ona görə ki, Azərbaycanda bütün obyektlər monopoliya idi də, nazirlər arasında. Onun da adamları çalışırdı yerləşdirə. Amma sonraki illərdə Mehriban başladı üstələməyə artıq, tam nəzarəti ələ keçirdi. Hətta ərini də idarə edən Mehriban idi, Mehribanın ailəsi idi. Elə uzağa getməyək. O Roma papası gələndə, sonraki yeni illər, o bayramları Əliyev görürdünüz da, ailəsindən tamamilə təcrid olunub, Mehribanın ailəsi ilə birlikdə idi. Mehriban düyün ölkəni idarə edir və Mehriban bütün nəzarəti ölkədə nəzarəti öz əlinə alır. Bu açıq aydındır, bunu biləsiniz. Əgər kimsə də fikirləşir ki, Mehribanın gəlişi ilə nə isə müsbət tərəfə dəyişəcək, yox, bundan qəti uzaq olun. Əksinə, bugün Mehriban oyuncaqdır. Necə ki, bunun bu indi oyuncaqdır. Mehriban həmi Qərbə, həmi Rusiya istədiklərini alacaqlar olar. Bunun o görməmişsizliyini nəzərə alaraq, uzun illər ərzində bu ailə
Axır ölkəni talan edən bu ailə idi. Heydər fonduna rəhbərlik edən o ailə idi. Büdcəyə pullar getmirdi. Hamı gedirdi, hamısı gedirdi rüşvət şəklində Heydər fonduna. Ona görə də qəti şəkildə heç kəs inanmasın ki, Əliyevdən sonra Mehriban gələr və üzr istəyirəm, nəsə dəyişəcək. Əgər elə idirsə, uzun illər ərzində Mehriban elə, üzr istəyirəm, birinci ledi idi də, necə bəziləri adlandırır. Artıq 2 ildir vitse-prezidentdir. Nə etdi? Bir dəfə də olsun o ailələrin qarşısına çıxdı mı? Bir dəfə də olsun müalicə etdi mi? Həmən o bizim bugün elə Kürəliyev. Onun müalicəsindən imtina ediblər. Bu qədər zabitlərimiz, əsgərlərimiz, şəhid ailələri zadı kimdənsə üzə çıxdı mı? Həyasızlığa uzağı getməyə elə son bu xalqın belə ağır durumunda, ağır şəraitində gedir özünə yarım milyard manatlıq təyyarə alır. Və inanın, inanın, valla deyirəm, o bundan da çox alçaqdır. Və İsa bəy, siz düşünürsünüz ailəsində, ki... Ailəsində, üzr istəyirəm Tural buyurun, bəy, buyurun. Atasıdır, əmisidir, qızlarıdır, oğludur, o qədərdir, bacısıdır. Bilirsiniz nələr baş verəcək ölkədə. Və siz düşünürsünüz ki, İsa bəy, bu ərəfədən istifadə etməliyi xalq müxalifət. Hə? Yəni, bu ərəfələrdə, önümüzdəki aylarda bu savaşlar daha da kəskinləşə, şiddətlənə bilər və müxalifət buradan kənarda qalmalı deyil və nələrsə etmək lazımdır, konkret hərəkətə keçmək lazımdır, hansısa formalardasa. Tural bəy, bax, mən indi bəzi elə belə yox, o məlumatlara əsaslanıb deyirəm ki, əgər biz, bax bu, indi, bax bu məqamdan, ölkədə baş verən o hadisələrdən, o qarşıdurmalardan səmərəli istifadə etsək, 5-6 ay, 5-6 ay uzun çəkəsi deyil. Valla deyirəm, orada dəhşətli yəni o qarşı durmalardır. O köhnə qurtlardır, üzr istəyirəm, onlardır. Siz elə bilirsiniz, onlar elə belə təslim olub gedəcək. O Kəmaləddindir, elə Bəylər Əyubovdur, o birilərdir. Siz elə bilirsiniz, bunlar əlini qaldırıb təslim olacaqlar. Yol qətiyən, bunlar bir-birlərinə açıq savaş alan ediblər, artıq bu savaş da gedir. Görürsünüz, bugünkü o hadisələr göz qabağında. Hələ belə yanğınlar çox olacaq Azərbaycanda. Biləsiniz. Amma biz necə istifadə edə bilərik? Bax, üzr istəyirəm, bunlar seçki təyin edibdir. İndi bunların seçkisidir, bəllidir. Çəkinmək lazım deyil. Çox aktiv şəkildə burada iştirak etmək lazımdır. Əhali ilə görüşlər, təmasda olmaq lazımdır. O fırsatdan ki, televiziyalarda, kanallarda o imkanlardan istifadə etmək lazımdır. Xalqla, xalqı səfərbər edib və qısa bir müddətdə bunlara son qoya bilərik. Ona görə də bəzi, bax indi bugün deyilənə görə Milli Şura belə bir qərar qəbul edibdir. Yəni boykot qərarı. Amma mən çox istərdim ki, əgər onlar bu seçkidə iştirak etmir. Bu seçkidə iştirak edən bizim dostlarımız, həmkarlarımız onlarla birlikdə olsunlar, onlarla təmasda olsunlar. Onlara bax bu kampaniyada onlarla birlikdə olsunlar. Kənarda qalmasınlar bu protestlərdə. Valla deyirəm. Yəni deyir, elə belə məlumat deyir bu. Bu yanğınlar elə belə öz başına baş vermir. Məqsəd yönlü şəkildə bax bu savaş artıq başlayıbdır və bundan sonra da davam edəcək. Və bax bu seçkilərdə deyək indi bəziləri mən başa düşürəm. İndi bax bu mühit, bu durum əvvəlki durumlardan çox fərqlənir. Bunu biləsiniz. İndi bax nə ikinci, 2003-cü, 2005, 2010, 13 illər deyil. Görürsünüz də vəziyyət nədir? Nələr baş verir ölkə daxili. Bunlardan biz səmərəli istifadə etməliyik. Və uzun illər ərzində, Tural bəy, bilirsiniz bəy, biz artıq bu heç kəsə sir deyil ki, bunlar bizdən deyil. Yəni, Heydər Əliyev, hətta bizim bəzi, bax, aqsaqqallar var, ziyalılar var. Onlar da, baxmayaraq ki, Əliyev, Heydər uzun illər ərzində ölkədə fəaliyyət göstərib, QQB-də birinci katib olub, sonra hakimiyyətə gəlib, sonraki 93-cü ildə də buna
inananlar oldu. Amma indi hamı və o vaxtlarda əksəriyyəti başa düşdü bunun kimliyini. Bunlar bu xaldan deyil. Valla deyirəm. Qarışıq bir dönəm başlayır, daha doğrusu artıq girmişik bu dönəmə və burada hətta seçki də var, burada mafiyaların savaşı da var. Bəs xalq hardadır? Bəs müxalifət hardadır? Kənarda mı qalmalıdır? Əlbəttə ki, xeyir, biz kənarda qalmayacaq, qalmamalıyıq və öz sözümüzü də deməliyik və İlham Əliyev istədiyi kimi rahat seçki keçirməməlidir. Əlini qolunu sallayıb və istədiyi şeydə, istədiyi kəsi də elan etsin. Burada... Al bəy, bax, bir şey deyim, mən indi çox dərin getmirəm. Və indiyə qədər də kanalda indi məni dinləyənlər bilirlər, Allaha şükür başa düşürlər ki, mən boş-boşuna söhbət söz atmıram, söz demirəm. Bu son günlər çoxlu sayda zəncilər var. Elə dairələrdən, əziz həmvətənlərim, vəziyyət çox gərgindir. Bunların sırasında deyil. Bunlar böyük qopmalar gözlənilir. Əsas bizim mövqeyimizdən, bizim hərəkətimizdən asılı. Əgər biz düzgün mövqedən çıxış etsək, əgər biz özümüz öz aramızda bir araya gələ bilsək, bunları 5-6 ay ərzində biz bunlara son qoya biləcəyik. Ona görə də mən özümü yenə də ölkədə fəaliyyət göstərən o siyasi partiyalardır, liderlərdir, sizə tuturam. Çalışın, o dərmi masanı davam edin. O dərmi masa mütəmadi olsun. Və nəticə olaraq bir birliyə biz nail olmalıyıq. Və bu prosesləri biz sürətləndirməliyik. Oradan qopanları da lazım olsa qəbul edin. İnşallah qayıdarıq yayda vətənimizə. Gözəl istirahət mərkəzlərində istirahət edəyərik. Daha bizə lazım deyil ki, Avropanın istirahət mərkəzi və s. bir yeri. Bax, daha bu seçki prosesindən də biz səmərəli istifadə etməliyik, Tural bəy. Mən çox istərdim siz dəvət edib, həmən o fəaliyyət göstərən o siyasi partiyalar var. Baykot edənləri də, seçkiyə gedənləri də bura dəvət edin. Qoy onlar öz fikirlərini geniş şəkildə izah etsinlər və cəmiyyətə çatdırsınlar. Bu çox düzgün olardı və çox yaxşı olardı.